Amerika Birleşmiş Ştatları Cənubi Koreya ilə birgə Azadlıq Qalxanı adlı hərbi təlimlərə başlayıb. Bu barədə Cənubi Koreyanın Yonhap Agentliyi məlumat verib. Agentliyin xəbərinə görə təlimlər zamanı Şimali Koreyanın potensial hücumlarının dəfi üçün müxtəlif ssenarilər sınaqdan keçiriləcək. Qeyd olunub ki, komanda qərargah təlimləri kompüter simulyasiyalarına əsaslanır. Belə ki, Şimali Koreyanın nüvə silahı təhlükəsi və potensial hücumlarının dəf edilməsi üçün baş vermə ehtimalı olan ssenarilər kompüterlər vasitəsilə hazırlanır. Azadlıq Qalxanı təlimləri fasiləsiz olaraq 11 gün, yəni 23 mart tarixinə qədər davam edəcək.